İsveçrənin Sürük şəhərindəki cərrahlar əllərində PlayStation 5 DualSense idarə edicisini tutaraq oyun oynayırmış kimi görünə bilər. Lakin onlar təxminən 9300 kilometr uzaqlıqdakı donuz üzərində əməliyyat aparır. Bu yeni əldə edilən nailiyyət uzaqdan kənd təsərrüfatı heyvanları üzərində cərrahi əməliyyatı həyata keçirmək üçün video oyun periferiyasından istifadə edən tədqiqatçılarının apardığı əsaslı araşdırmadır. Cərrahlar PlayStation 5 DualSense idarə edicisi ilə xəstədən xeyli aralıq olmasına baxmayaraq, heyvan üzərində distant endoskopiya aparıb. Xatırladaq ki, bu ilin avqustunda xəbər verdiyimiz kimi, Çinli cərrah xəstədən 5000 kilometr məsafədə uzaqdan innovativ 5G şəbəkə imkanlarından istifadə edərək, uğurla ağciyərdəki şişi kəsib çıxarmağa müvəffəq olub.